hemen sen orada uzun müddet ayrıldıktan sonra yeniden karşımızda ve ülkemizde baş veren sosyal iqtisadi problemlerle bağlı mütəmadi haberleri sizlerin diqqətinə çatdıracaq. Bugün ise sizlerin diqqətinə səhiyyə ilə bağlı, aslında olmayan səhiyyəmizlə bağlı bir neçə problemi sadalamaq istəyirəm. Bugün sizlerin diqqətinə ölkəmizdə məşhur Vərəm Xəstəxanası adlanan, amma aslında adı Ağciyər Xəstəlikləri İnstitutu olan bir tibb ocağı ilə bağlı danışmaq istəyirəm. Daha doğrusu bunun rəhbəri təbibin Ramin Bayramının iş yoldaşı, qohumu, tanışı Oktay Şirəliyevin parta yoldaşı olan Həqiqət Qədirova haqqındadır. Onunla bağlı ümumiyyətlə mütəmadi olaraq mətbuatda elə xəbərlər yayılıb ki, bu adamın həkimliyə belə layiq olmadığını dəfələrlə oxumuşuq. Amma nədənsə bu qohumbazlıq, nədənsə bu yaxınlıqlar, bu Azərbaycanda olan ənənəvi bu dostbazlıqlar səhiyyəmizə də rəhbərlər gətiriblər və bunun da nəticəsində xalqımız, millətimiz acı talihlər yaşayır. Redaksiyamıza üst tutan İstimai Fəal, İstimai Vəkil Samir Zeynalov Ağciyər Xəstəlikləri haqqında institutla bağlı elə xəbərləri bizlərin diqqətinə çatdırdı ki, bunları insan eşidir, amma dəhşətə gəlir. Bir səhiyyə ocağında bu qədər problem mi olur? Görəsən buna təbib rəhbərliyəsində ölkəmizdə üç konsolluq deyilən bir 1800-cü illərə qədər Fransadakı durumda yaşayırıq. Necə ki, orada hakimiyyətdə üç konsulluq var idi, bizdə də təbib, səhiyyə nazirliyi və icmali sığorta deyilən üç konsulluq səhiyyəmizi bərbad günə salır. Əziz dostlar, sözün əsl mənasında bərbad günə salır. Rayonlarda bəzilərini çıxmaq şərti ilə səhiyyəmizin durumu sizlərə bəllidir. COVID-19'la bağlı adı ilə xəstəxanalar bağlanıb, bir yeri xəstə olan insan xəstəxana tapa bilmir. Budur bizim səhiyyəmiz. Amma Ağciyər İnstitutunda baş verənlər isə sözün əsl mənasında faciədir. Gəlin indi biraz bizim İsmail Fəal, İsmail Vəkil Samir müəllimə qulaq asalım. Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda olan problemlər 2017-ci ildən artıq müşahidə olunmaqdadır, diqqət mərkəzindədir. Bunun da əsas səbəbi ondan ibarətdir ki, 2017-ci ilin fevral ayının 9-unda Azərbaycan Respublikasının Səhiyyə Naziri Oktay Şirəliyev tərəfindən həmin institutda diskresiyon səlahiyyətlər doğru həyata keçirilmədən qeyri-adekvat olaraq əvvəllər Qitsə Mübarizə Mərkəzinin, Respublika Qitsə Mübarizə Mərkəzinin rəhbəri olmuş Qədirova Həqiqət Əbdülqızova direktor təyin olundu. Nəzərdə çatdırım ki, Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutu Vərəm Xəstəlikləri və deməli Ağciyər Xəstəlikləri üzrə ixtisaslaşmış tibb müəssisəsidir. Həqiqət xanımdan əvvəl həmin institutun rəhbəri Elcan Məmmədbəyov idi. Mətbuatda belə bir məlumat yer aldı ki, güya Elcan Məmmədbəyov yaşı ilə əlaqədar olaraq tutduğu vəzifəsindən öz xahişinə azad edilmişdir. Lakin məlumatlıdır ki, Həqiqət xanım bundan 2 yaş böyükdür. Elcan Məmmədbəyovdan 2 yaş böyük olan bir şəxs Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutuna direktor təyin olunur. Və 2017-ci ilin sözü gedən ayından etibarən orada institutda özünü öz xəstələrinin qarşısında öz peşə fəaliyyəti ilə, işi ilə təsdiq etmiş savadlı, bacarıqlı həkimlərə qarşı bir repressiya cəhdən etməyə başlayır. Xəstəxana başdan başa rüşvət mənbəyidir. Burada hər bir həkimin haqqı var, hər bir həkimin aylığı var, günlüyü var. Bunlar isə mütəmadi olaraq mətbuatda yazılsa da Samir müəllimin də əlində bəzi faktlar var. Gəlin onlara qulaq asaq. Təmir xəstələri həkimlərin üzərinə qoyuldu. Tibirimlə Nazirə Həkim Səbinə Məmmədov öz hesabına 34 min manat pul xərcləyərək uşaq verən şöbəsini təmir etdirdi. Laboratoriyanın işçiləri, onlar da öz hesabına laboratoriyanı təmir etdirdilər. Əsas səbəb ondan ibarətdir ki, burada Həqiqət xanımın iş prinsipi ilə, qoyduğu qaydalarla, bu həkimlərin deməli, öyrəşdiyi, uyğunlaşdığı iş şəraiti, iş prinsipləri uyğun gəlmirdi. Yəni, Həqiqət xanım, belə deyim, bir qayda olaraq hər gün iclaslar keçirilir, konsultiyumlar təşkil edir, ancaq orada məsələn, xəstələrlə həkimlər maraqlana bilmirdilər. Yəni, əsas ziddiyyət, bizim əsas problem ondan ibarətdir ki, bu şəxs, Həqiqət xanım, mikrobioloqdur, digərləri isə Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun fəaliyyət profilinə uyğun olan şəxslərdir. Yəni, bilirsiniz,
başqa bir ixtisasın sahibi olan şəxs, tutaq ki, hüquqşünas gəlib həkimə iş öyrədir. Başqa bir ixtisasın sahibi olan şəxs gəlib ağcaq xəstəlikləri mütəxəssisinə iş öyrədir. Bu işin peşəkarı olan şəxs xəstə qarşısına, xəstəyə uyğun müalicəni yazır, amma direktor bundan razılaşmır. Və burada ziddiyyət yaranır, burada problem yaranır və icrasda bu məsələdə mübahisəyə səbəb olur. Bir məsələdir. Dövlət vəsaitindən səbəb xəstəxanalar üçün adi bir qanuna çevrilirdir. Bunlardan biri termin adı ilə bu xəstəxanada da olunan bəzi əməliyyatlarla bağlı Sami müəllimin bilgiləri var, indi sizlərin diqqətinə çatdıracaq. Amma əvvəlcədən deyim ki, adı tendirdir, adı güya ki, xəstəxananın istilik sistemi təmini ilə bağlıdır, amma bu gün də xəstəxanada istilik deyilən bir şey yoxdur. İndiyə qədər görmüşsünüz, hansısa bir xəstəxanada, hansısa bir həkim laborat çıxıb deyə bilər ki, mən kağızı kərcüzarlıq idarəmizdən aldıq, müasibatlıqdan aldıq. Xeyr, bütün Azərbaycan xəstəxanalarında resept kağızlarından tutmuş adi A4 formata qədər bu gün də xəstəxanalarımızda işləyən laboratlar özləri öz cirlərindən alırlar. Yazmaq üçün, pozmaq üçün. Amma adını qoyurlar ki, xəstəxanada diyor ki, kərcüzarlıq idarəsi bunlar üçün kağız verir, çuğuz verir. Onun biri də bu xəstəxanada da gəlir Samir müəllimi dinləyək. Deyəndir məsələ, dövlət saxlanmalarına bağlı. Deməli, bir təhqiqat alacaq xəstəliyin üstündə Həqiqət xanım direktor təyin olunduğu gündən itibarən iki tender həyata keçirdi. Bir, istilik sistemlərinin dəyişdirilməsi və yenilənməsi ilə bağlı. Bu, deməli, satın almaya 12.594 manat pul xərclənib. Digər isə mətbə məhsullarının, yəni poliqrafiya məhsullarının alınması ilə bağlı. Bu satın almaya isə hardasa 8.000 manata qədər pul vəsait xərcləri, dövlət vəsait xərcləri. Amma gəlin görək, bu xərclənən vəsaitin nəticəsini kimsə görübmü? Misal üçün, laboratoriyadan mənə verilən, klinikli diagnostika laboratoriyasına mənə verilən məlumata görə, onlar fəaliyyətdə olduqları müddət ərzində, əmək fəaliyyətlərinin olduğu müddət ərzində istər A4 kağızı, istər kartrec, istər digər poliqrafiya məhsulları, kompüter olsun, hər şeyi öz hesablarına alıblar. Hər bir şeyi istilik istəyirlərini nəzərə getirək. Sovet dövrünə qalmış akademiyalarda, radiatorlarda və bu yaxınlarda klinikli diagnostika laboratoriyasında istilik istəyirlər çalışmırdı. 12 gün həkimlər bu soyuqda o laboratoriyada çalışmaq məsuliyyətində idilər. Biz onu məsələn ictimailəşdirdik. Yalnız ictimailəşəndən sonra rəhbərlik müəyyən bir addım atmağa başladı. Yəni istilik istəyirlər də dəyişmək. İndi sual çıxır ortalığa. Bu 12.594 manat vəsait hara gedir? Və bu günə qədər ümumiyyətlə institut, bu tip müəssisəsi, dövlət tip müəssisəsi nə alıbsa, onu niyə ümumiyyətlə tenderi mətbuatda qeyd olmayıb, dərc edilməyib, dövlət saxlanmaları haqqında mövcud olan saytdə bu məsələ, bu saxlanma orada yer almayıb. Farklar çoxdur, əziz dostlar. Samir müəllim danışdıqca düşümüz biz olur. 2 milyon manat vəsait ayrılıb, bunun hara xərcləndiyi bilinmir. Dərmanlar. Xəstələr üçün bilirsiniz, məcburi qaydada güya ki, dərmanlar yazılır, amma o dərmanlardan əsər alamaq yoxdur. Bu kimin cibinə gedir sizlər üçün aydındır. Bu da heç. Xəstəxana elə bir bərbat vəziyyətdədir ki, o qədər təmirsiz, o qədər çirkab, o qədər laboratoriyalarına belə yaxın düşmüyormuş. Təmir. Niyə təmir etmişsiniz? Çünki adam Həqiqət xanım Oktay Şirəliyevin bir partiya yoldaşı olaraq səhiyyəmizin başına gəldi. Bundan əvvəl adam qiçlə mübarizə idarəsində idi. Oradaydı. Orada da etdiklərini həmin bu xəstəxanada görün nə cür edir. Xəstələri aldadaraq həkimlərdən şikayət etdirir və bu şikayətlər əsasında hansı maraqlara xidmət etdiyi bəlli olmayan hadisələr baş verir. Və bunun da zərbəsi Azərbaycan adamına dəyir, Azərbaycan vətəndaşına dəyir və bizim xəstələrimizə dəyir. Biz kimi 2020-ci ildə dövlət büdcəsində 2 milyon manat verən mübarizəyə vəsait ayrılır. 2 milyon manat. Qlobal fond tərəfindən də verən malariya və qiçlə mübarizəyə kifayət qədər maliyyə yardımları ayrılır. Amma nəzər yetirək o institutun şəraitinə, maddi texniki bazasına, təchizatına, interyerinə, görünüşünə, nə bilim, digər hallara nəzər yetirib görərik ki, Elmi Tətqiqat Azərbaycan Xəstəliklər İnstitutu doğru dediriləsə bir tövləyə bənzəyir.
İnsanların şikayetleri həqiqətən orada şəraitsizlikdən çoxdur. Şəraitsizliyə görə orada müalicə alan xəstələr dəfələrlə oranı tərk etmək istəyirlər. Xəstəxanadan hətta qaçanlar belə olur o şəraitsizliyə görə. Buna görə orada dəmir məhəccərlər də quraşdırılır ki, xəstələr qaçmasın. Elə bir ki, bir türmədir, nədir bura, bir cəza çəkmə məhsəsidir. Sən kimin qarşısında çalışırsan burada? Xəstə narazıdır ki, yəni buradan qaçır. Əgər Həqiqət xanım özü iddia etdiyi kimi, bu instituta gəldiyi gündən etibarən burada bir çox çatışmazlıqların qarşısını alıbsa, nəyə görə bu institut bir dəfə olsun təmir olunmadı? Nəyə görə bu, ümumiyyətlə, kadr siyasəti düzgün həyata keçirilmədi? Baxın, əsas problem bilirsiniz nədir? Həkim Sərdar Məmmədov bu gün şübhə işindən azad edilib. Öz əldəsindən işindən çıxdı. Ona edilən təzyiqlərə görə. 3 həkim reanimatoloq bu şəxsin fəaliyyəti dönəmində tutduqları vəzifələrdən azad ediliblər. Redaksiyamıza gələrək Ağciyər Xəstəliyi İnstitutu haqqında, daha doğrusu onun rəhbərliyinin yaratmazlıqları haqqında biraz əvvəl eşitdiklərinizi bizə söyləyən Samir Zeynalovun, İsmail Vəkilin dedikləri əslində bir xəstəxana haqqında deyildir. Təkcə Ağciyər Xəstəlikləri İnstitutunda bu neqativ hərəkətlər baş vermir. Bu gün Azərbaycan səhiyyəsinin, daha doğrusu bu səhiyyənin 3 konsolluqla idarə olunması, yəni 3 konsolluq dedikdə, əziz dostlar, mən Səhiyyə Nazirliyini, təbibi və icbari siğortanı nəzərdə duram ki, Azərbaycan səhiyyəsi bilmir kimə tabi edir, bilmir kim idarə edir. Əslində, Azərbaycan səhiyyəsinin özünün həkimə ehtiyacı vardır ki, burada silahlar geçsin, bunun idarə olunmasında dəyişikliklər baş versin. Elə ona görə də bugün ölkəmiz COVID-19 ilə mübarizədə zəiflik göstərir. Əziz dostlar, mütəmadi olaraq bu kimi xəbərləri sizlərin diqqətinizə çatdıracaq. Amma hər birinizdən xahiş edirik ki, kanalımıza abunə olaraq paylaşın ki, bunun sosiallaşmasına nail olaq. Bir daha sizlərə minnətdarlığımı bildirirəm. Gələn görüşlərimizə gedirəm.